soğan soya soya, ağlayan qadın. Ömrün soğan kimi, acıdır acı. Mələksən, qırılıb qolun qanadın. Dərdi verən Allah, vermir əlacı. Gözündən süzülən yaşı kimsilər? Göz yaşı, dediyin nədir, acı su? Bir şirin öpüşlə başlar sevgilər. Sonunda həmişə soğan acısı. O öpüş yandırmaz dodaqlarını. Soyub, od dolu, o qucaq indi. Sayar bircə-bircə barmaqlarını. Hər gecə yuduğun qab-qacaq indi. Gələr ər dediyin hər gecə yarı. Bir qaşıq hörəyin baxmaz dadına. Yuxuda dilindən qopan adlar. Biri də bənzəməz sənin adına. Soğan soya-soya ağlayan qadın. Gözünün yaşını silə bilmərəm. Neyləyim, mən sənə özgəyəm yadım. Neyləyim, yanına gələ bilmərəm. Bir sevgi gəzirəm dünyada mən də. O sevgi hardadır? Bilmirəm ancaq. Kim soğan soyacaq mənim evimdə? Soğan soya-soya kim ağlayacaq?